Salamünaleyküm değerli şəhərlilər. Dövlət İmtahan Mərkəzinin 2015-ci ildə keçirdiyi qəbul 4-cü qrup A variantı sualların video həllərinə baxaq. Bismillah. Birinci sualımız deməli etan, etilen və asetilen üçün eynidir. Deməli etan dediyimiz maddə dəyərlər budur. CH3, CH3. Bu bizim etan. Etilen dediyimiz budur. CH2, 2 qat rabitə CH2. Bir də var asetilen. CH, 3 qat rabitə CH. Deməli 3 dənə maddəmiz var. Görək bunların arasında eyni olanlar nədir? Birincisi molekullarında olan pi rabitələrin sayı dəyişirlər. Etanda pi rabitə 0-dır. Sonra etilendə 1-dir, asetilendə də 2-dir. Ona görə mən uyğun olaraq bunları 0, 1 və 2 yazıram. Gördüyünüz kimi eyni deyil. Qısası 1 olan sıraları çıxdıq. Gəlir ikinci. Aqregat halları indi, bəli, doğrudur. Bunların 3-ü də qaz halında olan maddədir. Ona görə 2-ni götürəcək 100-100. Dahası, molekullarında rabitə əmələ gəlmədə iştirak edən qeyri-hibrid orbitalların sayı, dəyər şeylər bunların hamısında qeyri-hibrid orbitalların sayı rabitə əmələ gəlmədə istifadə olunan 2N plus 2 qədərdir. Üçündədir. Ona görə düzgün cavabımız olacaq 2 və 3, yəni D variantı keçirik. İkinci sualımıza. Bizə deməli nə veribdir? Yanan karbonun kütləsi M-dir. Yanma prosesi tam və natamam yanma. Yanmaya sərf olunan oksijenin deməli, həcmi V1 və V2. Sonra alınan qazın mol miqdarı da N1 və N2. Bu şəkildə verir dəyərlər. Mən bu reaksiyaları yazıram. Karbon üzərinə gəlirəm. Birinci tam yandıracağım. Üstünə yarım oksijen. Buradan alınacaq karbon qaz. Bunu əmsallaşdırmağa ehtiyac yoxdur. Elə belə də qalacaq. İkinci halda karbon üzərinə gəlirəm oksijen. Bu dəfə na tamam yandırıram. Dəm qazı alınır. Mən bu oksijenin qabanı 2-1 attım mı? Bitdi. İndi kütlələrini eyni qədər götürək. Təsəvvür edin, 12 qram götürmüşəm. Yəni, M-ə 12 deyək. Təsəvvür edeyim belə bir şey. Dəyərlər, əgər 12 qram karbon götürmüşəmsə, birinci halda yanmaya sərf olunan, əgər 12 qram karbon götürmüşəmsə, gördüyünüz kimi 1 mol, deməli, oksijen sərf olunur yanmaya. 1 molda dediyimiz nə qədərdir? 22 tam 10.4 litr. Gördüyünüz kimi. İkinci halda, yəni 12 qram götürmüşəmsə, baxın, 2-1 mol oksijen. Yəni, 11 tam 10.2 litr oksijen. Sərf olunubdur. Sonra alınan qazlara baxın. 1 mol qaz alınıb birinci halda. 1 mol qaz alınıbdır. İkinci halda da 1 mol qaz alınıbdır. Aha. Onda belə çıxır ki, gördüyünüz N1 ilə N2 bir-birinə bərabərdir. Yəni, gördüyünüz kimi, baxın, hərəsində 1 mol qaz ayrılmışdır. Sonra dahası, reaksiya girən oksijenin həcmindəsə, deməli, V1, V2-dən 2 dəfə artıqdır. Yəni, V1 bərabər olacaq, V2-ni 2-yə vuracaq. Onda düzgün cavabımız olacaq. Baxın, ikinci fikir daha doğrudur. Yəni, V1, V2-dən 2 dəfə artıqdır. V2-ni 2 dəfə 2-yə vurandan sonra V1 alırıq. O bizdə sonra N1 də N2-yə bərabərdir. Yəni, düzgün cavabımız C variantı olacaq. Üçüncü suala baxırıq. Bizə 2 dənə reaksiya verib və reaksiyanın mərhələləri olarsa tam reaksiya tənliyini müəyyən eləyin. Dəyərli şəhərlər, bu mərhələlərdir və mən mərhələləri toplasam yekunu almış olacam. Mən bunları alt-alta toplayıram. Alt-alta toplayanda nə alacam? Mən o topladığım şeyi qırağda alıram, dəyərlər. Baxın, qoy burada, bunu biraz balacalaşdıraq, qoy yazaq burada. Deməli, 2x, üstünə gəlirəm y, alınıb da 2z, üstünə gəlirəm q1. Sonra 2z, üstünə gəlirəm y, alınıb da deməli 2t, üstünə gəlirəm q2. Məsələmiz bu şəkildə. Biz bunu alt-alta toplasaq. Deməli 2x plus 2z plus 2y oxa qədərdir. Oxdan sonra da nə olacaq? 2z plus 2t plus q1 plus q2. Bu şəkildə olacaq. Hər tərəfdən dəyərlər neyinə? 2z-lər geçsinlər. Nə oldu? 2x plus 2y alınıbdı 2t plus q1 plus q2. Hər tərəfi 2-yə islah eləyək dəyərlər. Gördüyünüz bu 2-yə geçsinlər. Bu var. X plus y bərabərdir. T üstünə gəlirəm. Bir də bu hissəni də 2-yə bölək. Arlansliyi də. Q1 plus q2 bölünsün 2-yə. Hər tərəfdən belə. Bir şey aldıq. O da harada göstərilib dəyərlər? Aha da bu A variantında göstərilibdir. O dördüncü suala baxırıq. Deyir ki, polyar molekulları müəyyən eləyin. Birincisi polyar molekul deyil. Deməli, ikinci polyar molekuldur. Sonuncu da polyar molekul deyil. Dəyər şəhərlər, bunu necə müəyyən eləyəcəksiniz? Əgər siz görsəz ki, mərkəzi atom
Rabitə əmələ gəlmədə istifadə olunan, daha doğrusu xarici elektron tövqəsindəki elektronların hamısından rabitə əmələ gəlmədə istifadə edib. Yəni, qısası, maksimum valentindədir. Onda bu molekul olacaq qeyri-polyar. Yox, maksimum valentində deyil. Onda belə çıxır ki, molekul olacaq polyar. Belə də tapa bilərsiniz çox atomlularda. Deməli, birinci halda karbon 4 valentli mərkəzi atom karbondur. Karbon 4 valentli olmalı deyil, elə 4 valentlidir. Onları birincini götürmədim. Bu qeyri-polyar molekuldur. Üçüncünü də götürmədim. Karbon burada 4 valentlidir. Maksimum 4 valentli ola bilərdi. Bu qara gündə elə burada 4 valentlidir. Onun düzgün cavabımız yalnız 2, yəni D variantı olacaq. Keçək 5-ci suala, dəyərli şagirdlər. 5-ci sualda nə söyləyir bizə? Deməli, bizə bir spirt verirdi. Sonra onu oksidləşdirib bizim üçün gözəl görsək bir aldehid alıb. Baxın, spirt dediyimiz budur. CnH2n+2. Aldehid nədir? Bəs mən bundan hidrogen qopardıram, tullayıram qırağa və alınır CnH2n. Oh, başlayın burada oksijen yaddan çıxmışdı. Bu şəkildə bizim spirtdən aldehid alma reaksiyamız bu şəkildədir. Fikir verin bir dənə. Deməli, spirtlə aldehidin hər bir şeyi eynidir, sadəcə spirtdə 2 artıqlığı var. Yəni 1 mol götürsək, spirt aldehiddən 2 qram artıqdır deməkdir. İndi bunların bir dənə kütlələrini müqayisə edin dəyərlər. Görürsünüz, 0,5 qədər artıqlığı var. Yəni əgər, baxın, əgər 1 mol aldehid alınsaydı, o zaman 2 qram artıqlıq, daha doğrusu əksiliyi olmalı idi. İndi hal-hazırda fikir verin. Burada gördüyünüz kimi 0,5 qramlıq bir əksiliyi var. Onda belə çıxır ki, 4-də 1 mol nə alınıbdı? Aldehid alınıb. Qısası, bu maddənin kütləsinin 4-də 1-i, yəni mən bu maddənin kütləsini 4-də bölsəm 18 alınacaq. Gəlin də bu maddənin kütləsini hesablayaq. Bu maddənin kütləsini hesablayıram. Deməli, 14n üstünə gələrəm 16 bərabər olacaq. Deməli, 4 vurulsun 18-ə. Bu şəkildə olacaq. Sonra neyniyə bunu biz deməli hər tərəfi 2-yə ixtisar aparsaq 7n, bax bunu da 2 aparaq olsun 7. Bunu da 2 aparaq 8. Bunu da deməli 2 aparaq olsun 2. 7n üstünə gəlirəm 8 bərabərdir. 2-ni vururam 18 eləcək 36. Qısası 7n bərabər olacaq 28-ə, n də bərabərdir 4-ə. Deməli əgər bizim aldığımız aldehidə 4 karbon varsa, deməli bu 4 karbonlu spirtdən əmələ gəlib. Mənə deyir ki, bax bu x məndən spirti istəyir. Deməli, mən 4 karbonlu bir spirt tapmalıyam. Amma uşaqlar, burada bir dənə də məqam var ki, mənim tapdığım spirt birli spirt olmalıdır. Çünki birli spirtlərdən aldehidlər alınır. Baxıram, birincidə gördüyünüz kimi bu qədər karbon var, bu olmaz. B variantını görmədim. İkinciyə baxın, 3 karbon var, bu da olmaz. Sonra gəlirəm burada. Burada 4 karbon var, tamamdır, amma bu birli spirt deyil. Ona görə bu olmaz. Burada da gördüyünüz kimi 3 karbon atomu var, həm də birli spirt deyil, bu olmaz. Düzgün cavabımız olacaq B variantı. Gördüyünüz kimi burada 4 karbon atomu var və birli spirtdir. Birli spirt nə idi? Yəni OH-un birləşdiyi karbon yalnız bir dənə karbonun əlindən tutub. Bu şəkildə B variantı. Gələk 6-cı sualımıza, dəyərli şagirdlər. Deməli bizə deyir ki, T1 anında, daha doğrusu T1 anında x plus 2 alınır 2z tarazlığı olan qabın sabit temperaturda həcmini artırdıqda proses üçün doğru olan qrafikləri müəyyənləyin. Elə ki, belə bir qab var idi. Bu şəkildə bir qabımız var idi. Məsələn üçün deyirəm. Qabda da bu aşağı hissədə, bu hissədə reaksiya gedirdi. Mən porşeni yuxarıya dartsam, nəticədə belə bir şey almış olacağım. Baxın, qabımızın həcmi bu şəkildə olacaq. Qalxdı. Uşaqlar, qabın əgər həcmi artırsa, o zaman onun içərisində təzyiq azalmış olur. Və belə bir qayda qanunumuz var. Təzyiq əgər azalırsa, tarazlıq həcmin çox olduğu istiqamətdə yönəlir. Yəni, baxın, tarazlıq bu istiqamətdə yönəlmiş olacaq. Çünki burada 3 mol, yəni 3 vursun 23,4 litrlik bir qaz var. Amma alınan maddə isə 2 moldur. Yəni 2 vursun 23,4 litrdir. Qısası, sol tərəfdə həcm artıq olduğundan tarazlıq bu istiqamətdə olacaq. Yəni, qabın ümumi həcmi əgər artırılırsa, təzyiq birdən aşağıya düşəcək çoxlu miqdarda. Amma sonra nisbətən artacaq. Niyə nisbətən artır? Çünki burada alınan maddələr çox əmələ gəlir axı. Çoxlu maddə əmələ gəlir. Çoxlu maddənin əmələ gəlməsi, çoxlu qazın əmələ gəlməsi içəridə təzyiqi bir daha artırmağa səbəb oldu. Amma əvvəlkindən nisbətən az oldu təzyiq. Fikir verin.
artıb amma əvvəlki qədər artmayıb. Birdən-birə düşüb yerə, sonra artıb amma əvvəlki qədər artmayıb. Deməli, biri götürəcək, bir doğru fikirdir. Tamam, birin olmadığı variantlar getdilər. Sonra keçirəm ikinci. Z-in qatılığı artar. Yox, bu ağ yalandı. Əksinə Z-in qatılığı azalardı. Çünki dedi ya, tarazı sola yönəlir. Yəni Z parçalanacaq, XY əmələ gələcək. Ona iki olan fikir yanlışdır. İki olan variantları da çıxdıq. Nə qaldı? Görəsən yalnız birdim yoxsa bir üçdümü? Ümumi mol miqdarları artar. Baxın, tarazlıqdaydı sistem. Ama indi nə baş verdi? Z parçalanıb XY qalındı. Onda belə çıxır ki, hər dəfə 2 mol Z parçalanında, baxın, 3 mol deməli məhsul əmələ gəlir. Onda ümumilikdə qabda maddələrin mol miqdarında bir artış olacaq. Çünki hər dəfə 2 Z parçalanır, 3 dənə məhsul əmələ gəlirsə, bu bir artış deməkdir. Ona düzgün cavabımız olacaq 1, 3, yəni C variantı. Keçək 7-ci sualımıza. İkili amini göstərin. Hər şeyde ikili amin nə deməkdir? Elə bir şey təsəvvür eləyin, baxın. Əgər bu gördüyünüz amonyakdan bir dənə hidrogen qoparıb ona radikal birləşdirirsə, məsələn baxın CH3 NH2, bax belə olarsa bu olur birli amin. Yox, bundan iki dənə hidrogen qopardım ona radikallar birləşdirsək, məsələn CH3 NH CH3. Baxın bu olur ikili amin. Yəni nə deməkdir? Aminin hər iki ətrafında radikallar var. Bu olacaq bizim nə olacaq? Olacaq ikili amin. Əgər 3 tərəf 3 hidrogen çıxardıb yerinə də radikallar salsaydı, bu da olardı üçlü amin. Neyse, qısası bizdən 2 ilə amin istəyir dəyərlərim. Ona görə düzgün cavabımız Y variantı olacaq. Fikir verin, hər iki tərəfindən radikallar birləşibdir. 8-ci suala baxırıq, dəyərli şahidlərin. Demək, 8-ci sualda bizə nə söylüyür? Natrium H və H klor verilibdir və reaksiyaya girdiyi maddələr aşağıda təsvir olunubdur. Baxın, alüminium OH klor 2. Bu həm natrium OH-la, həm də ki H klorla reaksiyaya girəcək. Deməli, reaksiyaları biz bacardığı qədər yazmağa çalışacağıq. Birincinin getdiği reaksiyalara baxaq. Yəni, alüminium OH 2 dəfə alüminium dolası OH klor 2. Üzərinə gəlirəm. Birinci bunun üzərinə əgər mən natrium OH gələcəmsə, nə baş verəcək? OH ilə klor yerini dəyişmiş olacaq. Yəni, nə olacaq? Natrium klor. Üzərinə gəlirəm. Alüminium OH 2 dəfə klor. Tabii ki, bundan yenə də reaksiya girer mi? Bəli, reaksiya girmək mümkündür. İkinci halda H xlor gəlirəmsə, baxın nə baş verəcək. OH ilə xlor, daha sonra OH ilə H əl-ələ tutub H2O əmələ gətirəcək. Yerdə nə qalacaq? Alüminium xlor 3. Qısası mən nə gördüm? Alüminium OH xlor 2 hər ikisindən reaksiya girir. Deməli, belə çıxır ki, bu gördüyümüz maddə hər ikisindən reaksiya girən hansıdır? Y idi. Yəni, bir Y-ə uyğun gəlir. İkinciyə baxıram. İkinci maddə. Deməli, kuprium OH 2 dəfədir. Kuprium OH 2 dəfədə nə ilə reaksiya girəcək? Natrium OH ilə reaksiya girir mi? Xeyr, bu reaksiya getməyəcək. İki dənə əsas öz aralarında reaksiya girmirlər. O halda girərdilər ki, biri amfoter xassələri olsun. Bunlarda amfoter xassələri yoxdur. İkinci H klor. H klor reaksiya girəcək mi? Bəli. Turşuna əsas reaksiya girəcək və buradan alınacaq duz və su. Alınacaq, yəni buradan kuprium klor 2 üzərinə gəlirəm H2O. Gördüyünüz kimi deməli, əsasla reaksiya girməyib, turşu ilə reaksiya girdi. O da Z-ə uyğun gəldi. Yəni, Z2 Z-ə uyğun gəldi. Sonra gəlirəm sink məsələsinə. Üçüncü. Deməli, sink hər ikisinə reaksiya daxil olacaq. Bu, amfoter xassəli metaldır. Amfoter xassəli metal həm əsasla reaksiya daxil olacaq. Natrium 2, sink O2, üzərinə gəlirəm H2. Həm də eyni zamanda H klorla reaksiya daxil olaraq xlor hidrogeni sıxışdırıb çıxaracaq. Olacaq sink klor 2, üstünə gəlirəm H2. Fikir verin, hər ikisinin reaksiya daxil oldu. 3, yəni 3 də uyğun gəlir. Y-ə hər ikisindən reaksiya, hər ikisində müsbət olan var idi. Hər ikisindən reaksiya daxil olan. Başlayın 3. Sorum gəldi 4-cü. 4-cü silisiumda, deməli silisium 4. Silisium nəyəcək dəyərlər? Silisium üzərinə gəlirəm. Natrium OH. Buradan reaksiya gedəcək mi? Bəli, gedəcək. Natrium 2, silisium O3 alınacaq və hidrogen çıxacaq buradan. Amma H klorla reaksiya gedəcək mi? Xeyr. Reaksiya daxil olmayacaq. Deməli, bu yalnız daxil oldu natrium OH ilə. Baxaq indi, yalnız natrium OH ilə reaksiya, yəni yalnız əsasına reaksiya daxil olan hansı idi? X idi. Qısası 4 də buna uyğun gəlir. İndi baxaq cavablarımıza. Deməli, X-ə 4 uyğun gəlsin. Avtomatik bu variantlar getdilər. Sonra Y-ə 1, 3 uyğun gəlsin. Aha, düzgün cavabımız A variantı çıxdı. Keçək növbəti sualımıza, 9-cu sualımıza. Deməli, halogenlər verilibdir. Daha doğrusu, X, Y, Z halogenləri üçün reaksiyalar verilibdir. Aha, deyəcəklər, əgər halogen qoysaq, üstünə qaç sulfat düşsəyəsək, SO2 nə zaman alınacaq? Natrium bromiddən. Yəni, natrium bromidin üstünə gələndə
sulfat turşusu. Oradan nə alınacaq? Alınacaq oradan natrium sulfat, alınacaq oradan brom. Qoy reaksiyanı tamamlayaq. Deyək ki, bunun X-in yerində olsun brom. Natrium bromid üstünə yarım qat sulfat turşusu buradan nə alınacaq? Alınacaq natrium 2SO4, üstünə gəlirəm brom, üstünə gəlirəm H2O və alınacaq SO2 bir də. Bu məhsullar alınacaq dəyər şəhərlər. Qısası SO2 brom olan da əmələ gəldi. Sonra H2S nə zaman əmələ gəlir? Yod olan da əmələ gəlir. Natrium yodid olarsa. Bu da həmçinin eyni şəkildədir. Natrium 2SO4 alınacaq, üstünə gəlirəm yod alınacaq, üstünə gəlirəm su alınacaq və H2S alınacaq bu şəkildə. Daha sonra, baxın, bəs Z-in özü HZ nə vaxt əmələ gələcək? Z xlor olarsa. Buradan sadəcə olaraq, belə deyək, SO4-lə Z-in yeri dəyişirdi. Yəni, xlorun yeri dəyişirdi. Ona görə də buradan alınır deməli, bir H xlor alınır. Bu maddəni mən belə yazıram. H xlor. Üstünə gəlirəm. Natrium 2SO4. Aha. Deməli, biz tapdıq. Nəymiş? Belə yazsaq. Xlor, brom, yod. Bu şəkildə yazsaq. Xlor deməli, hansı idi? Z idi. Sonra brom hansı idi? Brom X idi. Sonra dahası xlor Z, brom X. Bəs yod nə idi? Yod da Y idi. Yəni, bizə nə deyir? Deyir ki, tərkibində eyni kütlədə HX, HY və HZ saxlayan məhlulları neytrallaşdırmaq üçün lazım olan natrium hidroksidin kütləsini hesablayın. Dəyər şəhərlər, əgər eyni kütlədə deyirsə, onda belə çıxır ki, MR-i balaca olandan, olan üçün daha doğrusu, daha çox natrium OH lazımdır. Bunların içərisində MR-i ən balaca olan xlordadır. Deməli, ən çox xlordan, xlor da verilibdir, yəni, HZ verilibdir 3-cüdə. Ən çox 3-cüdən lazımdır bizə. Sonra biraz balaca X-dan lazımdır. X də harada verilibdir HX? 1-ci verilibdir. Ən azsa sərf olunacaq 2-cüdən. Deməli 3, 1, 2. Yəni E variantı. Onun çoğalı baxıq dəyər şəhərlər. Onun çoğalı da bizə bir formul veribdir. Bu formula malik olan karbohidratlar müəyyənliyi. Dəyər şəhərlər bu fruktoza və glukozanın ümumi formulu idi. Yəni, A variantı olacaq. Saxaroza bu şəkildə olmayacaq. Bunun təqribən 2 qatı qədər olacaq. Biraz fərqli olacaq. Selluloza da bunun polimeridir. Belə deyək, bir su molekulu az və N şəkilində olacaq. Gəldi 11-ci sualımıza. 11-ci sualımızda bizə bir qrafik verilibdir. Və nə verilibdir? Deyir ki, bəs natrium sulfatın suda məhlulun elektrolizi zamanı məhlulun qatılığının katodda ayrılan qazın həcmini asılı qrafikinə əsasən ilkin məhlulun kütləsini müəyyən eləyin. Öncə ilə dəyər şəhərlər. Natrium 2, SO4, üzərinə gəlirəm H2O. Bu maddəni biz elektroliz eləyik. Burada nə alınacaq? Burada alınacaq. Natrium, deməli, aktiv metalda özü çıxmayacaq suyu göndərəcək, sudan hidrogen çıxacaq. SO4 oksigenli turşudur deyə özü çıxmayacaq, oksigeni göndərəcək. Qısası, natrium 2SO4 burada sadəcə olaraq suyu parçalanmağa məruz qoyan bir katalizator rolunu oynayır sanki. Deməli, nə baş verdi? Bunu da biz əmsallaşdırdıq. Bitdi və katodda ayrılan qazdan söhbət gedir. Katodda da hidrogen qazı ayrılırdı. Və mən nə müşahidə elədim? Müşahidə elədim ki, hər dəfə 2 vurulsun 18 qram su parçalananda, 2 vurulsun 22 tam 10.4 litrli bir katodda qaz əmələ gəlir. Və mənə şərtdə nə deyib? Baxın, 67.2 litr katodda qaz ayrılıbdır. 67.2 litr də 3 vurusun 22.4 deməkdir. 3 vurusun 22.4 onda nə qədər su parçalanmalıdır? X. X də buradan bərabər olacaq. 22.14-lər getsinlər, 2-lər buradan getsinlər. X bərabər olacaq. 3-ü də 18-ə vuranda eləyəcək 54. Qısası 54 qram su parçalanmış. Mən buradan bu nəticəyə gəldim. İndi düsturumuz var. M1, omega 1 bərabərdir. Məhluldan əgər su çıxartsaq, düsturumuz bu şəkildə olacaq. M1 çıxılsın, M su, vurulsun, omega son. Dəyərlər, bizim M1-imiz bilmirik, zaten elə bunu soruşur bizdən. M1 qaldı yerində. Amma omega 1-i bilirik, baxın, 20%-dir. M1 vurulsun, 20. Bərabər olacaq. M1 çıxılsın, M su da 54-dir, az öncə hesabladıq, 54. Vurulsun, omega son. Omega son da, baxın, 40% verilibdir bizə. İndi bu məsələni həll edək, bu 20 ilə 40 geçsin, ixtisar 2 qalsın burada. Deməli, M1 bərabərdir 2 vurulsun, M1 çıxılsın, 2-ni də 54-də vuranda eləyəcək 108. Qısası 108-i bu tərəfi göndərsək, M1-i də bu tərəfi göndərsək, M1 bərabər olacaq 108. Sən demək, ilki məhlulun kütləsi 108 qram imiş, yəni Y variantı olacaq. 12-ci suala baxırıq, dəyərli şagirdlər. 12-ci sualda bizə nə söyləyir? Deyir ki, kumolun izomerini müəyyən edin.
Kumol nə dəyər şeylər? Kumol C6, H5, CH, CH3, CH3. Baxın, bu maddədir. Yəni, izopropil benzol. Qısası, burada olan karbon atom var sayına baxırıq. Cəmi 9 karbon atomu var. Və onun da izomeri, baxın, bu gördüyünüz mübarək zatdır. Nədir? 1-3-5. Trimetil. Trimetil dediyi, yəni 3 dənə metil qrupu deməkdir. 3 dənə karbon oradan çıxdı. Benzolda da 6 karbon var. Cəmi 9 karbon. Qısası, düzgün cavabımız oldu. D variantı. 13-cü suala baxırıq. Bizə deyir ki, ferum xlor 2 duzunun suda məhlulu. Dəyişəklər, suda məhlul deyəndə, yəni bu nə deməkdir? Ferum xlor 2 üstünə yarım haşiş o. Baxın, bu deməkdir bu. İndi deyir ki, bir-bir bu maddələri əlavə eləyək və bu metalları əlavə eləyək, X adlı metalı əlavə eləyək və hansı metal reaksiyadan alınır, hansı maddə reaksiyadan alınır. O fikrin doğruluğunu müəyyən eləməliyik. İlk öncə deyir ki, bura kuprium əlavə eləyək. Dəyişəklər, əgər mən bura kuprium əlavə eləsəm, heç bir reaksiya baş verməyəcək. Çünki kuprium nə su ilə reaksiya girir, nə də ki, ferum klorid ilə reaksiya girir. Qısası, heç bir şey olmayacaq. Ona görə bir olan sıranı çıxdım. Aha, buradan bir getdi, bu getdi. Sonra, əgər barium əlavə eləsək, barium aktiv metaldır. Barium əlavə eləsək, barium dərhal su ilə reaksiya girəcək. Baxın, reaksiyamız bu şəkildə olacaq. Barium, üzərinə gəlirəm, H2O, alınacaq barium OH 2 dəfə, üstünə yarım H2. Sonra bu barium OH 2 dəfə, baxın, bu maddə sonra reaksiya daxil olacaq, nə ilə? Ferium xlor 2 ilə. Və buradan da alınacaq barium xlor 2, üstünə gəlirəm, ferium OH 2 dəfə, aha, bu alınacaq. Qısası, gördüyünüz dəmirin çıxma ehtimalı yoxdur. Yəni, 2 olan sıralarda çıxdım. Düzgün cavabımız oldu. B variantı. Bəs niyə oldu? Deməli, sinklə reaksiyası bəllidir. Sink dəmirdən aktivdir. Dəmirlə reaksiya daxil olur. Yəni, ferium xlor 2 üzərinə gəlirəm sink, alınacaq buradan sink xlor 2 üstünə gəlirəm ferium. Fikir verdinizsə, sink güclü olduğuna görə dəmiri tulladı qırağa. Bitdi, bu qədər bəsit olay. Bəs niyə görə natriumdan reaksiyada necə, bu ferium OH hardan meydana çıxıb? Baxın, bariumdan çıxarılan oyunu natriumda eynisini eləyir. Burada olan bariumun əvəzində natrium yazsaz, tam-tamına eyni reaksiya baş verir. Ona görə ferum OH2 alındı oradan. Gəldik dəyərlər 14-cü sualımıza. Deyir ki, kükürt hansı maddəli reaksiya daxil olduqda maksimum oksidləşmə dərəcəsi göstərir. Kükürt nitrat turşusuna reaksiya daxil olanda sulfat turşusuna qalxır. S sulfat turşusuna qədər qalxır. Bu sulfat turşusunda da maksimum oksidləşmə dərəcəsi, yəni müsbət 6 oksidləşmə dərəcəsi göstərir. Ona görə D variantı, daha doğrusu C variantıdır. Sualımız. Gəldi 15-ci suala. Aha, 15-ci sualda bizə bir alkan vermiş. Və nə demiş? Deyir ki, onun 2 molunun tam yanmasına sərf olunan oksijenin mol sayı 7-dir. Dəyəri şagirdlər, baxın. Əgər 2 moluna 7 mol oksijen sərf olunubsa, onda 1 moluna 3.5 mol oksijen sərf olunur. Deməli, baxın, normalda alkanların yanma reaksiyasında belədir vəziyyət. Suyun mol miqdarı 3M plus 1 bölünsün 2 qədərdir. Əgər 1 mol alkan olarsa. Və bizə indi 2 mol alkan verib və 7 mol oksijen alınıbdır. Mən bu 7-ni 2-yə bölürəm ki, qoy bu düsturda yerinə qoya bilim. 3.5. Qısası, buradan biz N-i tapmalıyıq. Deməli, 3M plus 1 bərabər olacaq 7-yə. Deməli, 6. N bərabər olacaq 2-yə. Sən demə, mənim bu alkan hansı maddə imiş? Bu alkanımız C2H6 imiş. Gəlin, onu yandıraq. Üstünə yarım oksijen. Alınır nə? CO2, üstünə yarım H2O. Bunu bir abra salaq, əmsallaşdıraq. Nə inəcək dəyərlər? Deməli, baxın, burada 2 atasıq, burada 4 atasıq, sonra burada 6 atasıq. 4 üçün 8, bu da 6. Elədi nə qədər? 14, burada 7 atasıq. Aha, fikir verilirsə, yenə də 2 mol alkanımız yanıbdır, 4 mol karbon qazı alınıb. Deməli, A-mız 4-dür. Sonra 6 mol su alınıbdır, yəni B-miz də 6 eləyəcək. Dəyər şəhərlər, artıq mən tapdım. İndi mənim bir X maddəm var, bilmirəm hansı maddədir. Amma onun 2 molunun yanmasına 5 mol oksijen sərf olunubdur. Və alınıbdır 4 mol karbon qazı. Baxın, şərt deyil, deyib bizə. Üstünə gəlin, bir də 6 mol su alınıbdır. Gəlin, bu maddəni hesablayaq, görək bu hansı maddəymiş. 2X, üstünə gəlin, 5 vursun 2, 10 dənə oksijen oxa qədər var. Oxdan sonra nə var?
4 dənə karbon var. Üstünə gəlirəm 4 vurursun ki 8 dənə oksigen. Üstünə gəlirəm 6 vurursun ki 12 dənə hidrogen. Üstünə gəlirəm 6 vurursun 1 6 dənə də oksigen. Deməli hər tərəfdən neyniyək biz? 2 ixtisar aparsaq. Birinci yəni oksigeni də keçirək bu bir tərəfə. Oksigeni bu bir tərəfə keçsək 2x bərabər olacaq. 4 dənə karbon. Üstünə gəlirəm. Deməli, normalda 8, 6, 14 dənə oksigen idi. Bunun 10-u, 10 dənə də oksigen buradan bunlardan çıxdı. 14-dən çıxıram, 10 eləyəcək 4 dənə oksigen. Üstünə yarım 12 dənə də hidrogen olduğu şəkildə qaldı. Hər tərəfi 2-yə ixtisara aparsaq, x bərabər olacaq. 2 dənə karbon var, 2 dənə oksigen var, 6 dənə də hidrogen var. Bu şəkildədir. C2, O2, H6, C2, H6, O2 şəklində də ola bilər. Bu da nəyə uyğun gəlir? Deməli, etilen glikola uyğun gəlir. Çünki etilen glikolun formulu bu şəkildədir. CH2, CH2, OH, OH. Fikir verin burada. 2 dənə karbon var, 2 dənə oksigen var, 6 dənə də cəmi hidrogen var. Düzgün cavabımız ona görə C variantı olacaq. Keçirik 16-cı suala, dəyərli şagirdlər. 16-cı sualda bizə nə söyləyir? Deyir ki, bir reaksiya vermiş bizə. Fikir verin, turşularla deməli spirtlərin reaksiyası efirləşmə reaksiyası adlanır. Yəni hidroliz deyil. Hidroliz olsaydı suyla parçalanardı. Bir deyil. Bir olan fikirləri çıxdım dəyərlər. Sonra X mürəkkəb efirdir. Bəli. Spirtlərlə turşuların reaksiyasına alınan maddə bu reaksiyanın adı efirləşmə reaksiyasıdır. Və alınan maddə də mürəkkəb efirdir. 2 100% doğru fikirdir. Sonra dahası oksidləşmə reduksi reaksiyasıdır. Xeyr. Burada heç bir oksidləşmə reduksi reaksiyasından söhbət gedə bilməz. X propan turşusunun izomeridir. Baxın dəyərlər, normalda turşudan OH, spirtdən də H qrupu çıxır, su alınır. Yerdə qalan şeyləri də birləşdirir. Yəni X maddəmiz hansıdır? H, S, O, O, S, 2, H, 5. Baxın, bu maddə propan turşusuna uyğun gəlir. Propan turşusu da CH3, CH2, CO, OH. Fikir verin, hər ikisində karbon sayı 3 dənədir, hidrogen sayı 6 dənədir, oksigen sayı da 2 dənədir. Yəni, bunlar bir-birinin sinifləri arası izomeridirlər. Ona görə düzgün cavabımız 2 və 4, yəni B variantı olacaq. Keçən növbəti sualımıza dəyərlər. 17-ci sual. Deməli, bizə bir maddə verib, ərimə və qaynama temperaturları verib. Deyir ki, hansı temperatur aralığında X-in aqregat halı dəyişmir? Dəyər şəkilləri, baxın, mənfi 20-dən müsbət 80-a qədər olan aralıqda X-in aqregat halı dəyişməməlidir, yəni maye olmalıdır bu aqregat halında. Yox, əgər müsbət 80-dən yuxarıdırsa qaz olmalıdır, sonra dahası mənfi 20-dən aşağıdırsa bərk olmalıdır. Deməli, bizim misalımızda biz elə bir variant tapmalıyıq ki, ya ikisi də mənfi 20-dən aşağı olsun temperaturların, ya ikisi də müsbət 80-dən yuxarı olsun, ya ikisi də mənfi 20-dən 80-dən arasında olsun. Düzgün cavabımız da olacaq D variantı. Bax, mənfi 10-la müsbət 40, gördüyünüz bu mənfi 20-dən 80-dən arasındadır. Yəni, bu halda maddə maye halda olacaq hər iki temperaturda. Keçirik 18-ci sualımıza. Hansı duz hidroliz etmir? Dəyər şəkillər, qüvvətli, əsas qüvvətli turşudan əmələ gələn duzlar hidroliz etməyəcəklər. Ona görə düzgün cavabımız olacaq A variantı. Keçdiyi növbəti 19-cu sualımıza. Aha, 19-cu sualımız bir balaca bizim zamanımızı aparacaq. Bizə nə deyirdik ki, bəs eyni mol miqdarda natriumu da qat sulfat turşusuna atıblar. Sonra natriumu bir də qatı nitrat turşusuna atıblar. Görək bu qara günün başına nə gəlibdir. Birinci gəlin, ilk atacağımız əməliyyat. Natriumu ağzı üstə tulluyuruq qatı sulfat turşusunun içərisinə. Atdıq nə baş verəcək? Burada alınacaq natrium 2 SO4, üstünə gəlirəm H2 S, üstünə gəlirəm bir də H2 O. Reaksiyamız bu şəkildə gedəcək. Deməli, gəlin bu reaksiyanı bir A bura salaq. Natrium 0-dan gəlibdir müsbət 2-yə. Düşürdüyümüzdə müsbət 6-dan gəlibdir, mənfi 2-yə. Nə baş verdi? Deməli, natrium 0-dan gəldi, natrium müsbət 2-yə, 2 müsbət 1-ə. Burada əslində 1 elektron vermiş hesab olunacaq. Sadəcə ayağında 2 var deyə 2 elektron belə çıxır vermiş olacaq dəyərlər. Bunu bir əmsallaşdıraq burada. 2 elektron vermiş olacaq. Sonra kükürd nə baş verib? Kükürd də müsbət 6-dan gəlibdir, kükürd mənfi 2-yə. Aha, nə eləyibdir? Deməli, 8 dənə elektron qəbul eləyibdir. Biz arılan və verilən elektronları yazırıq. Sonra bunlar ixtisar cədlər 1, 4. Olanın yerlərini dəyişir 4 və 1. 1-i hara atacaq? Kükürdün mənfi 2 olduğu hissənin qabağına atacaq. Öyrənci dəyişim. Bura atırıq.
4-ü də natrium olan hissənin qabağına AH-da bura atacaq. Natrium deməli digər tərəfdə də mol miqdarı 8 olacaq. Sonra kükürdlərə gəlincə 4 dənə 1, 5 dənə deməli cəmi sulfat dursun qabağına da 5 atılacaq. Sonra dahası hidrogenlərin miqdarına baxaq. 10 dənə hidrogen reaksiya girən maddənin içərisindədir. İkisi var burada, 8-i çatışmır. 4 də atacaq suyun qarşısına. Bitdi. Əmsallaşdırıldı. İndi keçək növbəti reaksiyamıza. İkinci qabda baş verən prosesə baxaq. İkinci qabda nə deyir bizə? Natriumu bu dəfə atırıq qatı nitratın içərisinə. Deməli, HNO3 qatı versiyasının içərisinə atacaq. Alınacaq natrium nitrat, alınacaq su, bir də alınacaq N2O. Reaksiya bu şəkildə edəcək. İndi bunu əmsallaşdırmaq lazımdır. Sıfırdan müsbət 1-ə gəldi natrium, azotda müsbət 4-dən mənfi, deməli, yox, müsbət 1-ə gəlibdir. Aha, deməli, natrium sıfırdan müsbət 1-ə gəlibdir. Bu nə deməkdir, dəyişərlər? Bir dənə elektron veribdir. Tamam. Bəs azot nə edibdir? Müsbət 4-dən azot gəlibdir, müsbət 1-ə. Nə edibdir? Yəni, belə çıxır ki, daha sonra müsbət 4 yox, müsbət 5-dən, nitrat dursundan müsbət 5-dən. Belə çıxır ki, dəyərlər 4 dənə elektron almalıydı, amma ayağında 2 olduğuna görə bunu biz əmsallaşdıracaq. 8 dənə elektron qəbul eləmiş hesab olunacaq dəyərlər. Aha, deməli, nə baş verdi? 1 elektron və 8 elektron, bunların yerini dəyişəcək, 8 və 1, 8 natrium olan hissənin qabağına atacaq, rəngi dəyişək. Deməli, 8-ə atdıq natriumun qarşısına, onda avtomatik reaksiya girən natriumun qarşısına 8 atacaq, bərabərləşsin deyə. 1-i də atacaq, azot müsbət 1 olan sizdən qabana. Təbii ki, bir əmsalı yazılmır, amma hər halda biz yazırıq ki, qoy oranı dəyişməyəcəm deyə. Dahası, deməli, azotların miqdarına baxaq. Natrium NO3-ün içərisində 8 dənə azot var, 2 dənə də azot, N2-10 içərisində azot var, cəmi 10 dənə azot var, 10 mol deməli, nə baş verirdi? Turşu reaksiya daxil olur. Bəs hidrogenin əmsalı necə olacaq? 10 əgər solda hidrogen varsa, sağda da deməli, cəmi 2 hidrogen var, bunu da önünə AH-a da atacaq. Nə atdıq? 5 atdıq, bitdi. Hə, reaksiyamız bu şəkildə əmsallaşdırıldı. İndi bizə nə söyləyir? Deyir ki, bəs turşuların artı miqdarı götürdüyünü bilərək, hansı münasibət doğrudur? Baxın, N mol, hər ikisində eyni mol miqdarda natrium götürüb. Biz də baxdıq ki, hər iki reaksiyada, baxın, 8 mol natrium alınıbdır. Qısası reaksiya daxil olub. Deməli, bizim N-imizə gəlin 8 deyək, başımızı ağrıtmayaq. Sonra bizə nə dedi? Dedi ki, hansı doğru olduğunu müəyyənləyin. Reaksiya daxil olan turşuların mol miqdarı birincidə, ikincidən artıqdır. Görək, doğrudur mu? Birincidə, baxın, 5 mol turşu reaksiya daxil olub, ikincidə 10 mol turşu reaksiya daxil olub. Bu, yalandır. Özdə ağabbaq yalandan bir olan sıraları çıxdıq. İkinciyə baxırıq. Alınan duzların mol miqdarı ikinci birincidən artıqdır. Baxaq, ikinci halda, baxın, 8 mol duz alınıbdır, birinci halda 4 mol duz alınıbdır. Deməli, bu fikir doğrudur. Deməli, yalnız 3 olan sıranı çıxdıq. İkinci fikir, çünki doğrudur. Reduksiya məhsullarının mol miqdarı birinci, ikinciyə bərabərdir. Reduksiya məhsulları birincidə H2S-dir. Gördüyünüz kimi 1 moldur. İkincidə də N2O-dur. Bu da 1 moldur. Deməli, bu da doğru fikirdir. Qısası, doğru cavabımız olacaq. 2-3, yəni D variantı. Keçin 20-ci suala dəyərlərim. 20-ci sualda bizə maddələr verilmiş və deyir ki, XYZ-ləri müəyyənləyin. Divinil. Baxın, divinil necə yazılacaq? Divinilin yazılışı... Fərqləyin istəyirsək, CH2, CH, CH, CH2. Divinil dediyimiz maddə budur. İzopren sonra deyil. İzopren dediyimiz maddə budur. CH2, C, CH3, CH, CH2. Aha, fikir verin, hər ikisində Y deyilən bir şey var. Bu iki maddənin hər ikisində bir bəlli bir nahiyyə var, tamam da. Bir də Y deyilən nahiyyə var. Baxın, hər iki maddədə bu gördüyümüz hissə var. Bu gördüyümüz hissələrə Y deyək. Sonra mən bir bağlacı bu maddəni bir bağlacı azacıq fərqli yazıram. Bu hidrogeni ayırıram, gətirirəm bura. İndi baxın, onda belə çıxır ki, bizim bu gördüyümüz bu hissə ki var, bu hissələr fərqlidir də. Divinildə həmin o fərqli hissəyə nə deyəcəm mən? Fərqli hissəyə X deyəcəm. Sonra dahası, bəs izoprendə fərqli olan hissəyə də Z deyəcəm. Deməli, biz nə müşahidə edirik? X-imiz hidrogen imiş. Sonra Y-imiz vinil qrupu imiş. Dahası, o birisi də metil qrupudur. Yəni, düzgün cavabımız 23 sualda olacaq Y variantı dəyərlərim.
Keçək dəyərlər növbəti sualımıza. Deməli növbəti sualda bizə nə deyir dəyərlər? 21. Aha. Bizə deməli 4 sistem cədvəlinin bir hissəsi verilibdir və deyir ki, hansı ifadə doğrudur? Atom radiusu azalır hansı sırada deyir? Z, Y, X görə doğrudur mu? Baxın, atom radiusu bu istiqamətdə getdikdə artmalıdır. Çünki normalda soldan sağa doğru atom radiusu azalır. Onda sağdan da sola doğru atom radiusu artmalı idi. Bu deyir ki, azalır, bu səhvdir. Bir olan sıraları çıxdıq. Sonra nə deyir bizə? Deyir ki, reduksiya edicilik artır hansı sırada? X, Y, Z. Dəyər şeylər, deməli, X, Y, Z-də deyir reduksiya edicilik artır. Reduksiya edicilik yox, oksidləşdiricilik artır olmalı idi. Dəyər şeylər, daha sonra Y, Z istiqamətində oksidləşdiricilik artmalı idi. Bu da burada aləmi vurdu bir-birinə. Ona görə də nə olacaq? Bu fikirdə yanlışdı. Bu da getdi dəyərlər. 2 olan sıralarda çıxdım. Yalnız 3, yəni 21-də qaldı. B variantı. Amma hər halda gəlin baxaq. Deyir ki, Z, X, Y sırasında elektromənfilik azalır. Bəli, bu da doğru fikir idi dəyərlər. Z, X, Y elektromənfilik azalırdı. Gəldi 22-ci sualımıza. 2 mol kalsium dihidroortofosfatı tamamilə normal uca çevirmək üçün sərf olunan kalsium hidroksidin mol sayını tapın. Öncəlindən kalsium dihidroortofosfat necə yazılır? Kalsium dihidroortofosfatda H2PO4-dür. Sadəcə bu bir valentlidir. Kalsiumda 2 valentlidir. Ona görə bu şəkildə buna 2 yazasıyıq. Bunun üzərinə gələcəm kalsium hidroksid. Kalsium OH 2 dəfə. Dəyərlər, tamamilə normal duza çevirmək nə deməkdir? O deməkdir ki, biz bu duzun içərisində nə OH, nə H görməyəcəyik. Burada cəmi görürsünüz, 2 vurulsun 2, 4 dənə hidrogen var. Deməli, mənə 4 dənə OH lazımdır ki, o hidrogenləri çıxartsın, oradan suya çevirsin. Onda mən 2 mol kalsium hidroksidi götürməliyəm. 2, reaksiya bu şəkildə olsun. Kalsium 3. PO4 2 dəfə üstünə gəlirəm 2 mol, daha doğrusu 4 mol. 4 mol H2O. Reaksiyamız bu şəkildə edici. Aha, məndən nə soruşub? Baxın, mən gördüm ki, bunun 1 molunu tamamilə normal duza çevirmək üçün 2 mol natrium OH lazımdır. Amma mən şərtdə axı deyir 2 mol natrium kalsium dihidroortofosfat götürmüşəm. Onda neçə olacaq? X olacaq. X də buradan bərabər olacaq 4. Keçək 23-cü sualımıza. 23-cü sualımızda əslində burada baxan kimi də bilinir 23-cü sualda, amma hər halda bir bağlacı uzun bir versiyası var, onu da yazım. X üstünə gələm S alınır XS. Fikir verin, burada biz nə görürük? Bunlar birin-birə nisbətdə reaksiya daxil olurlar. Elə onsuz da biz reaksiyadan görürük ki, birin-birə nisbətində reaksiya daxil olurlar və kürdün kütləsindən 2 dəfə artıqdır. M-in kütləsi. Kürdə özü 32-dir. Deməli, M-imiz də 64 olacaq. Buradan da görürük bunu. Amma əslində bunun bir balazı da deyəm, zəngin bir izahı var. Nə bilim, 2M üstə gələm, M alınacaq 4.8. Buradan M-i tapacaq. Biz sonra deməli, M-in kürdün normal 1 moluna gətirəcəyi M-in kütləsini baya bir uzun çəkəcək. Amma elə buradan da görünür də. Görürük ki, biz kürddən 2 dəfə artıqdır da o birisinin kütləsi. Və bunlar da birin-birə nisbətində reaksiya edib XS əmələ gətirirlər. Deməli, belə çıxı ki, 64-də o birisi də. 24-cü suala baxıq. Deyir ki, hansı reaksiyada X asetilin ola bilər? Baxın, dihalogenid alkanların sinklə reaksiyasından alınır alken. Yəni, asetilin olmaz. Asetilin alkinlərin nümayəndəsidir. Bir getdi. Sonra, deməli, X maddəsinin üstünə su gəlmişik, alınıb aldehid. Ha, bu alkin, asetilin ola bilər. Asetilin Kucherov reaksiyası üzrə, yəni üstünə su gəlməklə aldehid əmələ gətirir. Aset aldehid əmələ gətirir. İki doğru fikirdir. Sonra, metanın 550-600 dərəcə C temperaturda parçalanmasından alken alınacaq. Yəni, etilen alınacaq. Asetilin yox. 1500 dərəcə lazım idi asetilin üçün. Bu da getdi. Gəlir sonra dihalogenid alkan olsun. Üzərinə qələvinin spirtlə məhlulu gəlirik. Baxın, bu asetilin alınacaq. Buradakı X asetilindir. Nə baş verəcək? Kalium xlorları götürəcək. O H da deyəcək ki, mənə 2 dənə hidrogen verin. Aha, buradakı hidrogenləri götürəcək və alınan madda asetilin olacaq.
2-4 doğrudur. Sonra bizə deyir ki, X-ın üstünə su gəlib və kalium permanqanatda kalium permanqanatı rəngsizləşdirilməsi reaksiyasıdır X-ın. Buradan aldı etilen glikol. Bu da S-yə uyğun gəldi, etilenə uyğun gəldi. Qısası bu da asetilen olmaz. Düzgün cavabımız olacaq 2 və 4. Keçək 25-ci suala, dəyərli möhtərəm möhtəşəm şagirdlər. Deməli bizə nə deyir? Maddələr verildi, onların hidrogenlə reaksiyalarını bizə istəyir. Reaksiya məhsulları necə olar? Birinci, berilyum üzərinə gəlirəm, hidrogen. Buradan nə alınacaq dəyərli şagirdlər? Heç nə. Birinci reaksiyamızda heç nə alınmaz. İkinci də, kalsium üzərinə gəlirəm, hidrogen. Buradan nə alınacaq dəyərlər? Kalsium H2. Yəni, H2 formuluna da uyğun nə gəlirdi? Z uyğun gəlir. Qısası, B üçüncüyə uyğun gəlir. Silisium üzərinə gəlirəm, hidrogen. Bu reaksiyadan nə alınacaq dəyərlər? Reaksiya gedməyəcək. Silisium hidrogenlə reaksiya girmir. Sonra azot üzərinə gəlirəm, hidrogen. Bu reaksiyadan nə alınacaq? NH3 amoniak alınacaq. XH3 də gördüyünüz kimi D1-ə uyğun gəlir D variantı. Görürsünüz, birinci də XH3 yazılıbdır. Sonra karbon üzərinə gəlirəm, H2 alınacaq. Buradan da CH4, yəni metan alınacaq dəyərlər. Onda belə çıxır ki, sonuncu Y-də uyğun gəlir 2-yə, 1-ə D, 2-yə Y, 3-ə B uyğun gəlir. Dəyər şeylər, diqqətinizə görə təşəkkürlər.